Salam hamıya dostlar, hər vaxtınız xeyir olsun, hamınızı salamlayıram yeni bir vlogdan. Ötən səfərki vloglarımın bəziləri köhnə vlog idi deyə bilmədim. Son zamanlar kanalıma yeni insanlar qoşuldu, yəni yeni izləyicilər qoşuldu. Buradan hamınıza xoş gəlmişsiniz deyirəm, xoş seyirlər arzu edirəm, ümid edirəm ki, darıxmazsınız, ümid edirəm ki, bəyənəsiniz çəkdiyim vlogları. Çünki həqiqətən istəyərəkdən edirəm bu işi. Sizə də bu müsbət enerjini mi deyim, nə bilim, gəzdiklərimi, gördüklərimi, bildiklərimi, bölüşməyi mi deyim, onlar mənə çox mutlu eləyir, ümid eləyirəm, tam layiqincə çatdıra bilərəm. Köhnə izləyicilərimə də demək istəyirəm ki, ta başından bəri məndən bir yerdə olduqlarına görə, həmişə dəstək olduqlarına görə, həmişə sayımız az belə olsa, daim dayanmadan yorum yazdıqlarına görə, paylaşdıqlarına görə, bölüşdüklərinə görə hamınıza minnətdaram həqiqətən. Yavaş yavaş məncə böyük bir ailə olası yox. Bu da mənə çox mutlu edir. Çox sağ olun hamıza. Biraz kövrəldim, bilməm o da sələtəsi yoxsa. Hə, nəsə, gəlin ki, çox vloga. Bir gün sizlə fərqli-fərqli bəlkə bir şeylər bölüşəsiyim. Yəqin ki, keçək ilkinə ardı da belə gələsidir. Getdik. Özüm burada boylar bu vəziyyətdə. Ötən səfər bilməm, nə ağılla belə rəhli-rəhli boyu seçmişəm. İndi əsla bəyənmirəm. Yəni, hər düşünəndə öz-özümü sual verirəm ki, sən nətər seçmirsən də hə belə boyu qarışıq-qarışıqdır. Sadə bir şey seçərdin, olub bitərdi. Amma hər neyse, uşaqlar hər yerin söküldülər gördüyünüz kimi, hər yer bu vəziyyətdədir. Buraları yazıqdılar, göstərəsiyim. Geçik qırmızı-qırmızı hər tərəfi. Hər yeri sökük və qırmızı doğa qızını oxşayım. Və həmçinin də kuxunanı da bu qarışıqlıqda seçmişəm. Əslində, deyəsən, niyə qarışıq seçmişəm? Bizdə alt hissə qara rəng deyildi də, altdan o bir otağa boy vurduranda alt bilinirdi belə qaralıqlar. O qaralıqlar bilinməsin deyə 100% hesablə qarışıq seçmişəm. Amma nəyəsə, gözlərim çox yoruldu və gözlə yorulmaq qırağa çox, yəni, cırıqları var, yəni çox pis gündə də tərs yüzünə. Ona görə qərar verdik ki, bəs aboyu biraz dəyişək, eləyək. Bu iki hissənin, yəni bir kuxnanın, belə göstərim. Bir kuxnanın aboyu onun dəyişəsi yox. Bir də o bir, nə deyirlər ora, kalidorun. Bu arada bura asker ucun, ay, asker başıma açmadı, qoyum qalmır. Asker ucun içəridə qalqdı kuxnada. Hay qafamı açdım, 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 açılmadı. Bir dəfə itəliyim, iki dəfə itəliyim, üç dəfə itəliyim. Pəncərəsin, bura aynı idi, şüşə idi. Qəşək qolumun hər yerini kəs. Hələ də sağalmıydı əlim. Yara izləri qalqdı. O anda bilmədim, niyə elə həyəcanlandım, nə tər itələdimsə, yəni ağlıma da gəlmədi ki, bu şüşədir də, şüşə qırılar, qoluma düşər, nə olar falan filan. Oşun bu da sındı, hələ ki, onu düzəltdirməmiş, oxşu görə xavaq eləyirik. Əslində, düzəltdirmək istəmirəm, nə yalan deyim. Çünki yenə gerək ayna salınsın, ayna salınsa yenə eyni şey baş verə bilir. Ona görə hələ ki, burada durur. Oşun buraları da eləyəsi yox. Belə kalori ümumi bu hissəni. Bu tərəflər bilməyəm, nə təhliyəsi yox. Yaşmaqlar falan da düzələnəsdə. Oranda söküldür, təsəvvürünə bu uşaqlar evinə girəyə söküldür. Niyə söküldür uşaq? Məsələn, yaşmağı deyə söksün ki, yaxşı deyə qaboyu yazsın da, fikrimizdən yayın, rənglər uçqan alır, onu alır, plamastır alır, bunu alır, yayır. Amma niyə yaşmaq sökülsün ki, mənə çox maraqlı. Biz həblə uşaq olmamışıq, valla olmamışıq, həqiqətən deyirəm. Mən uşaq olanda, mənə bir kəlmə, məsələn, bir otur deyirlər, geyirdim, otururdum yerimdə, füsü da, mən axtarıb tapana qədər oradan çıxmırdım, tapmırdılar axıda. Bu uşaqlar niyə pünənə oxşadılar, anlamadım mən. Pünün danışasını. Bu arada həqiqətən pünün uşaqlığı bayağı bir kür oldu. Nəyəsə, onu oxşayıqda biri də olsa mağışamadı bu konuda. Həy, nəyəsə, olsun. Oxşayım belə, biraz da cəyəsi yox. Aboy almağa, sadə bir şey alasıyam. Heç nə istəmirəm. Ümumiyyətlə, boz rəngdə istəyirəm. Yəni, çox qarışıq, risunok, heç bir şey olmasın. Sadəcə boz bir aboy alıb gələsi yox. Yəni, məncə, çox uzun bir vaxtımız da keçməyəsin o görə orada. Ciyax, alaq, ciyax, sonra da ustamız görək, alaq, ciyax, sizə başlasın vurmağa, eləməğa, görək nə qədər vaxtı qutarır. Getdik. Mağazalara gül baxmağa, o qabıma qoymaqdan ötürü də. Belə vazalar var, çox güzəkdir. Məsələn, həm vaza kimi istifadə eləmək olar, 417 rubul günət. Həm də içərisində belə tatlı şeyləri, konfetlər falan da qoymaq olar. Belə yumruq qamalar da var, burada nə şey olmamışdı.
Neçədir? 311 bu. Bu da adi formalı. Ama bu da geçekdir. 1300. Mami. Sto. Mami. Mami. Aa, tam sen nıxtı özün yavaş yavaş qabağı itələyişi götürsün. Bunlara da alır tatlı falan qoymaq olar içərisində peçəniz atısın olmuşsun. 428 bu. Maraqlı şeylər varmış. Ama kül tapmadım. Belə güllər var. Tək kül axtarım maziyə qoymaqdan ötürü. O da tapmadım. Geçekler yok idi. Taktım da geçenci yok idi. Bunlar özü bazen içerisinde de. Şekiller. Var idi. Bu mesela başka renci olsa tutmak olardı. Ama yoktu maalesef. Bunlar da olan. Az bir iki tane şey. Bunlar da geçek de öyle. Gündüm. Ya bir şeyler almağa. İkiye yok da aslında da o bir mağazaya. Adı neydi yanından çıxdı o lazımdı. Onun yanında belə arxan göz ki usadba var. Oraya gəlmişik. Güneş adam yandırır ama şöyle geçirsen kimi hava soyucu soyuq hiss olunur. Valla çok geçirdik. Bizimsə də bir iki qadırda olsa seçim girək çayın girək. Ötən sıfır gəlmişdik. Sen hansısa bir vlogumda var buralar. Qışda gəlmişdik səfələrlərimiz. Şimdi belə olar biraz serin de. Şeyler falan var. Bayağı bir uzundu. Dice taraflarında da var. Bu taraflarında da var. Her yer böyle kapalı. Ne deyirler buna bilmiyorum. Üstü bağlı ol şimdi. Böyle. Teşekkür. Ну хорошо. Все это половина вахта на трюлер. Да, вот что. Что? Tamam xabıracaqsaq. Axıra qədər gəlox. Bura qədər də. Buradan sonra Finhan deyir ki, oradan çıxış var. Mən də hədə deyəm, yoxdur. Hər dəfə geyir oradan qayıdır. Niyə necə etdilər? Qaydasılar, baxın. Oradan çıxış yoxdur. Ay, inanmıyorum. Gençli cazından olsun. Bakın, çıkışımız buradan. Tepeci sana etse. Az kendi koştuğa gelmiyor, ölüyor. Az kendi koştuğa geldi, yes sana. Orada da çay var karşıda. Diyek biraz çaya da baxaq. İsra'nın duruşuna baxan sığılır. Düş ha düş dedi. Oturmur düzcü. Bu tarafta iyiledi. Ağaçlı. Yok çaya. Tepeye sığır çay. Yarışı değiller, ne var Allah. Cüva bak, bilet yok da. Şimdi mesela eleyelim. Havanı, yani geç siz de hissediyorsunuz ne geçekte. Burada ödehlerimiz var. Çözdürüm var. Balcılıkta kuyruğundan bağlayıyordu. Açıldıydık sonra. Тебе здесь нравится? Да. Эшра, а тебе здесь нравится? Не нравится? Чем отчаян арт гелер бу тарафа? Бурдан да балаца бир ерден кесил о тарафа. Бура бираз бираз чөл фасон, яни балацалыгына көрә дием. Балаца да бу бойда да. O taraf ama böyleydi. Finhan'a geçek şapkası var. Cettok yorulduk geçek cazdık ama bir neyve. Esas o da kafamızı aldık. Yok, badiska kovurdu. Ne?
da gidiyor. Esra da oynuyor. Ayrı saçları. Köpeği oğlum. Atır bu ne yeri. Tam samalyot. Tanklar var be. Tank var, samalyot var. Toplar var be. Top da ablalar. Gelen sefer de buracaları. Parkın yanında da, arkanın geniş parkın yanında da. Başatka da var. Bazı şey gör. Ben şurada plajat olduğunu görmemiştim hayat. Bak tanklara ne kadar diyorsun ha? Durmadı. Öp omuzum bir tane. Öp omuzum. Değil, değil. Bacı. Başlıyız. Bacı. Vurma. Ya. Başlıyız. Nasıl sen cindir? Niye almayacağım kumuşat? Az abi yukula derin emelli başlı. Derin yok ya da. Eğurdum senin ay kızı. Eğurdum. Şimdi ıslak kek hazırlamak istedim. Hazırlamışım dedim. Reseptini sizinle de bölüşüm. Əsəl yay aylarının tatlısı diyerdim dedim. Yani qabıma götürmüşüm yumurtaları. Üstüne şişe toz alab edirəm. Və mikserden yaxşı yaxşı çırpıram. Biraz ağarıb artına gedər. Bu şəkildə gördüyüz kimi biraz ağardı. İndi bura süd əlavə eləyirəm. Duru yağ götürmüşəm, o əlavə eləyirəm. Və yenidən biraz qarışdırıram. İndi quru ərzaqları da bura əlavə eləyirəm. Onu tökürəm. Dillə əlavə eləyirəm. Atma tozunu da tökürəm. Son olarak kakaomu da əlavə edirəm və yenidən yaxşı-yaxşı qarışdırıram. Qarışımız hazırdır. Bu şəkildə axışqan formada olmalıdır. Mən belə bir qabda bişirəsiyəm, şüşə qabda. İndi qabı yaxşı-yaxşı hər tərəfini yağlayıram duru yağla. Hazırladığım qarışımı bura əlavə edirəm. Və hazırladığım qarışımı öncədən qızdırılmış 180 dərəcəli sobada göndərim bişməyə. İndi kekimizin üstünə töhməyə sosu hazırlayaq. Qazancıda şəkər tozu götürmüşəm. Üstünə duru yağ əlavə eləyirəm. Südü tökürəm. Və kakaonu da əlavə eləyirəm. Yaxşı-yaxşı qarışdırıram. Və indi bu qarışımı qoyuram qaza. Qarışdıra-qarışdıra tapaq qalmayacaq halda bişirəm. Tam qaynayana qədər bişirəsiyəm. Qaynayanda qazdan götürəsiyəm. Qarışdırmağa davam eləmək lazımdır ki, həm tapaq qalmasın, həm də dibi yapışmasın. Kekim demək olar hazırdır. 35 dəqiqə çeşdi üstündən. Yəni 35 dəqiqəyə bişdi, hazır oldu. Qaynar qaynardı. İndi bu şəkildə burası biraz çatlayıqdı. Kəsəsiyəm. Bu kəsi hissədən çatlayan hissədən kəsəsiyəm ki, daha sonra bilinməsin. Biraz əyri oldu, yem yoxdur. Və
Və sosum da burada hazırdır, yedirilmiş sosu da indi götürdüm qazdan, sos da qaynardı. Və indi qaynar sosu qaynar kekin üstünə tökürəm, hər tərəfinə yaxşı-yaxşı gəzdirəm. Və hamısını tökəndən sonra gözləyirəm ki, kek tamamilə sosu canına çəksin. Və keksimiz hazırdır, üstünə kolasla bu şəkildə bəzədim. Скипотаж ты. Чук, кашек ты. Давай попробуй. Не-не. Не? Вот ты, вот дай. Мама. Давай. Кусай. Ну попробуй. Я сама буду кушать сейчас. Ну кусай. Какой вкусный. Так нельзя. Давай маленький. Вот. Биби, скажи. Пенде? Биби, скажи. Кашайте? Биби. Мне тоже понравилось. Вау, чук кашайте. Чук кашанья. Я буду ехать. Давай. Папа. Мама. Дене. Папа. Папа. Эскалду сайр. Чук кашайте. Ате. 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 Ате, кашайте. Beğendin keki? Baba. Da? Hı hı. Baba.